Salam dəyərli izləyicilər. Sizə təqdim etdiyim Cilan firmasının sətinləridir. Rəng və rəng gözəl, təmiz pambıq. Çeşidlərimiz, məhsullarımız çox gözəldir və rəng və rəng istədiyiniz ölçüdə sifariş verib tikdirə bilərsiniz. Və yaxud da biz özümüz tikib ya da siz özünüz tikə bilərsiniz, dəyərli izləyicilər. Hər bir rəngimiz var. İstədiyiniz ölçünü verə bilirsiniz, tikə bilirik biz. Təmiz pambıq sətinlərdir bunlar. Azərbaycan məhsuludur. Ağı da çox gözəldir və rəngləri çox, həqiqətən də çox gözəl. Rəng və rəng istədiyiniz rəngləri tikə bilərsiniz. Sifarişlərinizi gözləyirəm. Videonu bəyəndinizsə kanala abunə olmayı, bəyənməyi və unutmayın. Direktlərdə yazın ki, məhsul haqqında soruşun, keyfiyyət haqqında soruşun. Rayonlara çatdırmamız var. Dəyərli izləyicilər, %100 təmiz pambıq sətinlərdir bunlar. Videonu bəyəndinizsə, zəhmət olmasa kanala abunə olmayı, bəyənməyi unutmayın. Və bunlara uyğun olaraq və bu sətinlərə uyğun olaraq gözəl məhsullarımız, təmiz pambıq, yataq dəsti tikilir və metrə ilə topdan və pərəkəndə satışımız mövcuddur. %100 təmiz pambıqdır. İstədiyiniz ölçünü verirsiniz, sifariş verin, biz tikək, yollayaq. %100 təmiz pambıq, topdan və pərəkəndə satışımız mövcuddur. Hər bir sətinə uyğun olaraq məhsullarımız var. Təmiz pambıqdır. 100%. Qırağına da yazılıb cild teksti, yəni Azərbaycan istehsalıdır. Təmiz pambıq. Videonu bəyəndinizsə, zəhmət olmasa kanala abunə olmayı, bəyənməyi unutmayın. Və yenə sətinləri sizə göstərirəm ki, məhsullarımız çox gözəldir. Bir-birinə uyğun olaraq çox gözəl, rəng və rəng təmiz sətinlərdir bunlar. Bunlardan yataq dəsti tikə bilərsiniz. Bir üzünü başqa rəngdə, bir üzünü başqa rəngdə. Məsəl üçün sarı ilə, məsəl üçün narıncı, yaşılla, məsəl üçün narıncı, qırmızı ilə qara, qara ilə boz, bozla korisni, su yaşılı, qəhvə rəngi, rozvu, ağla bənövşə, mavi rəng, istədiyiniz kimi tikdirə bilərsiniz. Və çitlərimiz də ki, da heç də bunlar da təmiz pambıqdır, dəyərli izləyicilər. Videonu bəyəndiniz.